Vasif Talıbovun oğlu var, Seymur Talıbov. Hələ də evlənməyib Seymur Talıbov. Bunun evlənməməsinin səbəbi var imiş. Əziz vətənlərim, Seymur Talıbovun dəqiqdir. Mehriban Əliyevanın göstərişinə xəbər mənə ötürülsə də dəqiq xəbərdir bu. Seymur Talıbovun o boyda cəmdəyin 3 santimetr lülüşü var imiş. 3 santimetr lülüşü var imiş. Bir neçə dəfə intihar eləyib. Lülüş bu boyda. Baba baba 3 santimetr. Baba bu boyda. Çala barmağım uzundur. Bak, bir belə bak. Çala barmağımdır bak mən. Bir belə. Yəni ruçkada göstərim də ruçkada. 3 santimetr. Bircə belə lülüşü var imiş. Bak bircə belə. Həqiqi mənada deyirəm. Yalan demirəm. Həqiqi deyirəm bunu. Deməli indi neçə dəfə intihar eləyibdi. Axırda Vasif Talıbova məsləhət zat, həkim zat eləyiblər. Gülhanədə bunun dodoşunu uzatdırmaq məsələsi ortaya qoyulubdu və bunun duduşunu uzatmaq lazımmış. Deməli Seymur Talıbovun duduşu 3 santimetr idi. Türkiyəyə uzatmağa apardılar, amma o qədər kişi dərmanı testosteron deyirlər də, səhv eləmirəm zadına. Burada üstünü pozmuşam, dedikcə yazmışam. Burada üstünü pozmuşam, görürsünüz. Məncə testosterondur. Deməli testosteron qoyublar, testosteron əzəm vətənlərim. O qədər testosteron iynə deyirlər, nədir? Ondan vurublar ki, o duduşunu uzatdırmaq, kişilik sindromlarını inkişaf elətdirmək üçün. Deməli qaş düzəldən yerdə vurub göz çıxardıblar. Qaş duran yerdə vurub göz çıxardıblar. Deməli artıq ümumiyyətcə Vasif Talıbovun oğlu Seymurun şeyi durmur və o durmadığına görə də evlənmir. Sonra mənə Mehriban Əliyevan adamları dedi ki, Fəzail ağa dedi, pis şey deyil dedi, bizim babamızda da deyil belə idi deyil. Arif babamız, Arif Paşayev, ölüb bax o, ölməmişdən. Arif, axşam deyirəm, mənim baban ölüb bu, dillənə bilmir, indi yox da deyəmir, hə də deyəmir, axı ölüb bu. Necə deysin ki, salamat, salamat olsa sonra deyil, Arif baban dünə yanındaydı. Arif, deyirəm, ne axırınızı haçan görmüşsən, deyil, bir aydı görmürəm. İndi, sözüm indi ondan getmir, əzəm vətənlərin, dəyərli soydaşların. Fazilin deyir bax burada bir məmurların çoxusu belədir deyir bax. Deməli şey burada bizə də bunun deməli deyir ki, yaşlı məmurların hamısı Bəylər Əyyubovundan tutun, Ramiz Mehdiyevindən tutun, hamısı bəs belə-belə şeyini uzatdırır. Dedi mən necə uzatdırır da şeyini? Bir mən başa saldı. Deyir, mən həkim də öyləm ki, deyir, bilim. Amma deyir, knopka ilədir, deyir, knopka ilə. Yəni, deyir, mən babam deyir, knopka ilə baba. Knopkanı belə basırsan, deyir, Seymurda da deyir, elədir, deyir. Knopkanı belə basır adam var. Məsələn, cinsəl əlaqə girmək istəyir. Cibində knopka var. Knopkanı basan kimi orada şarrardır da belə. Şeyinin içinə uzadıblar ki, şarrardır belə. Hava balonu kimi şişir, bax belə şişir. Və salam. Prosta özü deyilə kayf görmür. Yəni, deyir ki, o kişidə bir kayf ola, zövq ola, o hansısa bir kulminasiya nöqtəsi ola. Bunda belə şeylər yoxdur. Sadəcə şeyi knopka ilə işləyir. Həqiqətən. Azərbaycandakı məmurların bu dəqiqə, bax yazmıyor burada. Fəzail Ağamalı deyir, hələ onu deyir, qoydurdu, haçan çox uzun illər Fəzail Ağamalı qoyubdu. Deməli, knopka ilə şeyi plasmas qoyurlar, belə şar qoyurlar içinə. Fəzail Ağamalı 7 ildir qoydurubdu həmən şeydən. Bütün hakimiyyətdə olan Arif Paşayev, Bəylər Əyyubov, Ramiz Mehdiyev, nə qədər adam gör, deputatların çoxsu, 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 hamısının şeyi knopka ilə var. Knopkanı belə, mənə açdı deyir bunun hamısını. Deyir, olan hələ bir siyasi var, deyir, xalamın qabağında deyir bir siyasi var, Mehribana xala deyir. Deməli, siyasi var, Mehriban deyir, baxıb gülür bunlara. Knopka ilə bəra, knopkanı basır Ramil Usubov. Sonra şey, nədir o, İlham Əliyevin köməkçisinin obrisi nədir? Niyə mən şeyə demirəm obrisinə? Ki, o, nə idi o şərəfsiz? Ələkbərov, Anara demirəm. Niyə demirəm mən Kərəmdir, nədir o, köməkçisinə? O, nədir o, şeyin oğlu var, deyil, Murtuzun oğlu, Murtuz Ələskərin oğlu, onu yazmadım elə şeyləri, bax, onun oğlu da, hamısı, bax, onlar qadın yanına gedirlər, eləmi? Salam, sağ ol, yedilər, işdilər, indi güya özü cins əlaqədə olur. Knopkanı basır oradan, knopkanı, su, aparat hazırdır, aparat hazırdır, başlayır, düşür, cəmatın qızını şey eləyir, pis günə qoyur. İndi dərd orası da gəlmir, bilmirəm orada necə spermatozoid gəlir, necə gəlmir, burasını deyə bilmərəm.
Çox güman ki, o da gəlmir də. O da sadəcə mən kişiyəm deyib kayf tutmaq üçün. Bana ona görə deyirəm baba. İndi ortaya çıxır ki, ona görə deyirəm ki, bak ona görə bunlar hamısı oğlan axtarır, oğlan. Ona görə Ruslan Cəlilov deyir, bunlar hamısının oğlanı var. Bak özü qoyur, kayf ala bilmir. Özün aparatdan olan şey var, knopkanı basır, şeyi durdu. Qoyur, kayf ala bilmir. Ona görə özü daldan qoydurmaqdan kayf alır. Yəni, qavaq çalışmayanda dal çalışmalıdır da nə? O maşın kimi də qavaq çəkməyəndə dal çəkməlidir da nə? Burada nə var ki? Opsiyon nə qədər məmur görürsünüzsə yaşlılara çox da icra başçıları var. Onlar hamısı şeyi knopka ilə işləyir. Yəni knopkanı vurur, durur.